Neçə-neçə şairin ilham mənbəyinə çevrilən Xəzər dənizi öz möhtəşəmliyi ilə bu gün də göz oxşayır. İllərin sınağına sinə gələn bu dənizin adı türk mənşəlidir. Xəzər sözü azərbaycanlıların etnik tərkibində xüsusi rol oynamış Xəz tayfasının adı ilə bağlıdır. Etimoloji cəhətdən Xəz və Ər tərkib hissələrindən ibarətdir. Buradakı Ər hissəciyi cəmlik bildirən ünsürdür. Lakin bu söz ayrılıqda igid, qəhrəman mənalarında da işlənir. Sözün gücünü anlamaq üçün çıxdığımız bu yola davam edəcəyik. Sözümüz sözdür.